Baxın, elmdə bu da metoddur, qardaşlar. Əqidəni əsəl, ən təmiz insanlardan və pak insanlardan götürməlisən. Bir nəyi kimdən gəldi götürmək əqidənin zəifliyinin, əqidədə xələlin əlamətlərindəndir. Və bu baxımdan vurğulamaq istəyirəm, tanınmayan adamlardan gedib elm almaq. İstərsən televizor, istərsən radio, istərsən internet və müxtəlif informasiya vasitələri olsun. Tanımadığı insandan götürmə. Əqidə insana əzizdir və insan onu nəyi mənimsiləyirsə onu sonra tərk edə bilmir. Qorx ki, batil əqidəyə sahib olarsan, sonra onu canından, ürəyindən çıxarda bilməzsən. Həsənül Basri rəhməhullah. Həsənül Basri. Bu adamı hamı tanıyır. İnşallah burada. Həsənül Basri öz əsrində yaşayan ən fəzilətli tabeindir. Ən savadlı tabeinlərdəndir. Həccac ibn Yusuf, bu zalim şəxsiyyət bir çox alimləri öldürür, qətlə yetirilir. Onların heybəti onları qətlə yetirilməyinə mani ola bilmir. Amma cəsarəti olmur Həsən Basri, söz sada desin. Yanına bir gün Mu'təzilə əqidəsini daşıyan bir şəxsiyyət gəlir. Həsən Basri tələbələri ilə oturarkən. Bilirsiniz, Mu'təzilələrin tarixi Həsən Basri dövründən meydana gəlmişdir. Əksinə Həsən Basrinin məclisindən çıxanlara deyilib Mu'təzilələr. Günah edənlərin hökmü barəsində olan mübahisədə. Gəlir, deyir ki, səninlə mübahisə eləmək istəyirəm. Həsən Basri rəhməhullah deyir, çıx yenə, çıx. Evi tərk elə, mən vaxtım yoxdur səninlə oturum, vaxt keçirim. Deyir, mən səninlə mübahisə etmək istəyirəm. Deyir, xeyr, çıx yenə, mən istəmirəm. Deyir, o zaman bir ayət sadə oxuyum. Deyir, xeyr, oxuma ayəti. Ya sən tərk et məclisi, ya da mən çıxıb gedəcəm. O çıxır gedir. Tələbələri təəccüblənir ki, Subhanallah, sən alim adam, sən şeyx adam, bilən adam. Bu kimdir ki, bunun qabağında sən sustun? Belə bir hal törənir də, qardaşlar. Soruşurlar ki, ey imam, nəyə görə sən ona cavab vermədin? Deyir, qəlblərin qapısı yoxdur. Qorxdum ki, şübhə atar, qəlbimə girər və onu dəf eləyə bilməzəm. Və əziyyət çəkərəm ömrüm boyu. Şübhədən qorxurdu. Sən bugün məcbul insanın qabağında oturarkən, o sana saatlarkən, danışarkən, sən bilmirsənsə ki, bu elmi haradan alıb, hansı məslərdən alıb, hansı əqidəni daşıyır, sən necə əmin ola bilərsən ki, bu insana, bu sənə verdiyi faydalar, tövsiyələr, elm sağlamdır. Sən adicə həkimin yanına gedəndə qorxursan, ixtisas sahibi olmayanda birdən münasib dərman yazmaz. Hətta bəziləri dərman yazıldığı zaman içindəki nəşranı, bilgini oxuyur ki, görəsən bu gərçəkdən ona yazılan xəstəliyə aiddirmi deyə. Bəs dini məsələlər daha önəmli deyir, möhtərəm qardaşlar. Ona görə kimdən gəldi elm almaq, hansı kitab gəldi oxumaq, bugünkü gündə əsrdə yayılmış ən böyük xəstəlikdir və eyni zamanda da əqidənin və tövhidin zəifliyinin əlamətlərindəndir. İxlasla.com saytı tərəfindən təqdim olundu.